Hər birinizi salamlayıram Xırdalan şəhrində. Gözəl bir ərazidə, Manşurt Ostanovkasının yaxın bir ərazidə, həyəti ideal geniş olan 1.4 sot torpaq sahəsində inşa edilmiş, bir mərtəbəli, kürsülü, 3 otaqlı, tam təmirli həyət evini təqdim edirəm. Həyətinə təqribən 4-5 maşın rahatlıqla yerləşəcək boyda həyətimiz var. İndiki vaxtlarda belə bir ev bu qiymətə tapmaq olmur, dəyərli dostlar. Torpağın da, evin də sənəti hazır əldədir. Xırdalan şəhərində, Manşurt Ostanovkasına, məktəbə yaxın bir ərazidə, ideal təmirlə sizlərə həyət evini təqdim edirəm. Xüsusi mülkiyyətdir. Rəy bölməsində evimizin satış qiymətini yazacağım. Sizin də satışda mülkləriniz varsa bizə müraciət edə bilərsiniz. Görürsünüz, kifayət qədər həyət ölçüsü böyük, normal qaydada, yerdən kürsülü, zirzəmisindən istifadə eləmək mümkün. Hündür, quru bir ərazidə yerləşir bu evimiz. Daxil olarkən evimizə bizi 5 daş kürsü qarşılayır. Döşəməmiz taxtadır, tam təmirlidir. Daxil olarkən bizi belə bir geniş koridorumuz qarşılayır. Solda normal qaydada, normal genişlikdə ölçüsü olan mətbəx alanımızdır. Baxın, səliqəli və böyük ölçüsü olan mətbəximiz, isitmə sistemimiz kombidir. Qaz, su, işıq daimidir, mərkəzi kanalizasiya sistemi. Dəyərli dostlar, satışda sizin də əmlaklarınız varsa bizə müraciət eləyin. Tez bir zamanda istər satılmasında, alınmasında sizlərə köməklik göstərək. Bura qonaq otağı, qonaq otağının içərisindən də otaqlarımıza keçiddir. Ümumi sanuz elimizdir, ikisi bir yerdə. Burada normal genişlikdədir. Daxil olaraq içəriyə ətraflı məlumatı indi isə oradan verək. Burada yerləşir gözəl ölçüsü olan qonaq otağımız. Pəncərələrin qarşısı tam açıqdır. Heç bir maneə yoxdur. Qoşa daşla inşa edilib. Görürsünüz, səliqəli gözəl qonaq otağımızdır. Baxın, gördünüz dəyərli dostlar. Dəyərli izləyicilər, satışda mülkləriniz varsa, bir daha deyirəm, bizə müraciət eləyə bilərsiniz. Burada yataq otaqlarıdır. Çıxarışı, texpasportu hazır əldədir. Burada normal ölçülü olan yataq otağımız. Real alıcıya qiymətində az bir miqdarda, yəni cüzvi bir miqdarda endirim nəzərdə tutulub. Keçək növbəti böyük yataq otağımızı təqdim edeyim. Diqqətinizə görə, vaxtınızı bizə ayırdığınıza görə təşəkkür edirəm. Sağ olun.